Okuma Neşriyatı, 3. Sinif Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 57, Sual 10. Bu sualımız şifreli əməllər mövzusuna aid bir sualdır. Bizə 2 ədəd çıxma əməl təqdim olunmuşdur. Əvvəlcə ilk çıxma əməlimizi yerinə yetirməliyik, şəkillərin yerində yazılası ədədləri tapmalıyıq. Daha sonra ikinci əməlimizdə bu ədədləri şəkillərin yerinə qoyub sualı tapmalıyıq. Hansı ədəddən 9-u çıxsaq, fərqdə 7 alınır. 16 çıx 9 bərabərdir 7. Onluq ayrılması üsulundan istifadə edərək 5-dən 1 onluğu 6-ya vermişdik. Burada 4 qalmışdır. Yenə də onluq ayrılması üsulu ilə 7-dən 1 onluq 4-ə veririk. 14 çıx 7 bərabərdir 7-yə. Burada 6 qalmışdır. 6-dan hansı ədədi çıxsaq, fərqdə 2 alınır. 6 çıx 4 bərabərdir 2-yə. Tapdığımız şəkillərin yerində uyğun olan ədədləri yazırıq. Əməlimiz 64 çıx 46 şəklindədir. 14 çıx 6, 8, 5 çıx 4, 1. Sual bərabərdir 18-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.